Mən Məmmədov Zahid Məmmədoğlu, 53-cü ildə Ağdam rayonu Xıdırlı kəndində anadan olmuşam. Qardaşım məndən kiçik 2 yaş, Məmmədov Vahid bir kənddə doğulmuşuq. Bu yaxınlarda möhtərəm prezidentimiz Ağdam rayonunun azad olunmuş Xıdırlı kəndində kəndimizin ilk təməl daşını qoyub. Bu bizi çox sevindirir, çox var olsun. Çox razıyıq. Xıdırlı kəndi Ağdamın gözəl kəndlərindən biridir. Bu yaxınlarda da mavi ekranda baxanda böyük sərkərdəmiz Ali Baş Komandan İlham Əliyev Xıdırlıda ilk təməl daşını Ağdam torpağında Xıdırlıda qoydu. O təməl qoyulan andan siz inanırsınız ki, mən həmən gecə sevincimin həddi hüdudu olmadı. Gecə 9-da, 9-un yarısı və bir də 11 xəbərlərində biz onu dəfələrini izlədik ki, Xıdırlı torpağı necə görünür prezidentimizin gözündə. Və prezident ora təməl daşını qoyanda çox həm sevindik, həm də sevincimizdə qəhərləndik. Çünki bu 30 il az ömür deyil. 30 il bir insan ömrünü elə prezident bizə təzələnən bağışladı. Böyük məmnuniyyətlə gedib orada yaşayardıq. Bizim kəndimiz Ağdam rayonunda çox böyük kəndlərdən biridir. Gözəl kəndimiz vardı, gözəl cəmaatımız vardı. Yaxşı müəllimlərimiz, yaxşı qonşularımız. Təmənnasız bir-birimizə xidmət edərdik, bir-birimizin işinə yarayardıq. Dəyərdim ki, az-az kəndlərdən biri, bax, ən nümunəvi olaraq bizim kəndimiz idi. Xıdırlı kəndi. İndiki variantda ümidimiz çox böyükdür. Gələcək üçün, gələcək balalarımız üçün. Gözəl kəndimiz, Xıdırlı cəmaatının birliyi çox əbədidir, çox möhkəmdir. Ağdam yerinə yetkən olmuş. Mənfur düşmənlər onu daşın daş üstə qoymurlar. Əlbəttə bunu kim qurub yaratmalıdır? Bizlər, bizim gənclərimiz, bizim balalarımız, biz özümüz nə əlimizdən gəlirsə torpaq üçün, vətən üçün eləməliyik. Bir futbol azarkeşi olaraq, xüsusilə də Qarabağın sayəsində gün o gün olsun Qarabağ, Ağdam da oynasın. Stadionda biz kənddən, Xıdırlı kəndindən gedək, öz doğma komandamızın oyununa baxaq. Necə ki, burada baxırıq, orada iki qat yaxşı olacaq bizim üçün. Mən də bir qazi olaraq, bir Ağdamlı olaraq, bir Xıdırlı olaraq deyirəm ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Oranın havası bizi bəlkə də bir neçə il artıq yaşadacaq. Xıdırlının havası, Yeddixırman dağının yüksəkliyi, Mərək, nə bilim, Çınarlı dağı, bax belə tanıdığın, tanımadığın o ərazilər bizim üçün müqəddəsdir. Bizim Xıdırlı kəndinin təbiətindən bəlkə də olmaz. O mənim üçün olmaz. Çünki Xıdırlı kəndinin o yamaçlarında, dağlarında olan şəhliyotun iyi, ondan sonra bənövşənin ətri hələ indi elə ki, burnumuzda ucunda hiss edirik. Mən ilk dəfə ora qədəm qoysam, mən söz verim ki, elə birinci doğulduğum torpaq, o dağları torpağından öpəcəm. Mən şəxsən.